Hər vaxtınız xeyir. Bu günləri sizlərlə yayın ən sevilən yeməklərindən biri də bol tərəvəzli əcəb sandaldır. Mən necə hazırladım, sizlərlə bölüşürəm. Sizlər necə hazırlayırsınız? Mən və mənim izləyicilərimə mütləq yorumlarda bölüşün ki, bizlərə də fikir olsun. İlk evə badımcan soyulur. İstəyə görə necə istəyirsiniz elə doğrayıb üzərinə duz əlavə edib acı suyunu salana qədər gözləyirik. Kartof Azı şirin bibər, pomidor, lobiya, soğan, bunları da hər birini doğradım. Kənarda su salan badımcanı yaxşı-yaxşı yuyub, sıxıb, tavaya əlavə edirik. Üzərindən soğan, nazik uzununa doğradığım mal əti, istəyə görədir. Sizlər vurmaya da bilərsiniz. Əvvəldən doğradığım tərəvəzləri də əlavə edib, sonda duz, kərə yağı əlavə olunur. Vamodda su salıb, yağı töşənə qədər bişirilir. koxusu misubət sonda ağ reyhan qara reyhan keşniş əlavə olunur sifrəyə verilir mütləq hazırlayan hələlik